Bu yaxınlarda bəzi insanlar sizin videolarınızın birində Muaviyə radiyallahu anhunun Ridvan beyətində iştirak etməsinin yalan olduğunu dedi. Zəhmət olmasa bu məsələyə aydınlıq gətirərdiniz. Ümumiyyətlə, ən birinci hər kəs Allahın salamına salamlayıram. Sonra bilmək lazımdır ki, bizim etiqadımız şəxslər üzərində deyil. Yəni, biz məsələni bağlamırıq Muaviyə, Əli, Əbu Bakr, Ömər. Lakin bəzən belə suallar varid olur deyənə, biz bu məsələlərə aydınlıq gətirməyə məcbur qalırıq. Amma bizim üçün Allahın kitabı və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəti və umumən sahabələrin yolu yetərlidir. Necə Allah Teala bizə öz kəlamında yönəldib. Və bəzi insanlar Muaviyə radiyallahu anh istəyirlər, onu təhqir edirlər, onu Peyğəmbərlə sanki heç bir yerdə, heç bir mövzuda, heç bir döyüşdə, heç bir məqamda olmadığını, yəni insanlar gözündə onu aşağı salmağa cəhd edirlər. Və biz çıxışlarımızın birində qeyd etmişdik ki, Muaviyə Ridvan beyətində olub. 1400 sahabənin içində Muaviyə də var. Təbii ki, burada xata var. Muaviyə radiyallahu anhu Ridvan beyəti vaxtında iman gətirmişdi. Lakin imanı gizli idi. İmanını aşkara çıxarda bilmirdi. Atasından qorxu səbəbi var idi orada. Abu Sufyan o vaxtı kafir idi. Lakin Məkkənin fəthində artıq imanını izhar eləyə bildi. İmanını izhar elədi və artıq Peyğəmbər sallallahu aleyhi və səlləmin vəhyini yazan katiblərdən oldu. Peyğəmbər sallallahu aleyhi və səlləmin kim ilk dəfə dəniz donanması, dəniz hücumu, dəniz yolu ilə düşmana hücum eləmək yolunu açacaqsa, onu cənnətlə müjdələ və ya onu cənnətlə müjdələmişdi və Muaviyə radiyallahu da ilk dəniz donanmasını, yəni düzəldən, quran İslam sərkərdəsidir və Peyğəmbər sallallahu aleyhi və səlləmin müjdələdiyi hədislərə daxil olan insandır. Lakin məndə irad tutdular ki, bəs Muaviyə radiyallahu anhu Məkkənin fəthində yəni hidayət olub, İslamı qəbul edib və dedilər yalan deyirsən, yalan danışırsan. Yəni insan xatakardır. Ola bilər xata etsin. Burada eyb yoxdur. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kullu bəni Ədəm xatta, hər bir Adəm övladı xətakardır və xayrul xattainə təvvabun. Ən xeyirli xətakarlar da tövbə edənlərdir. Və etiraz olunur ki, yəni mən Ridvan beyəti haqqında nazil olan ayənin fəzilətini Muaviyyəyə radiyallahu anh'a verirəm və o fəzilətə düşmür. Və o düşür, onun İslamı düşür Məkkənin fəthinə. Yaxşı, o zaman bəzi suallar ortaya çıxır. Məgər siz Ridvan beyətində olan sahabələrin, hansılar ki, onlar Ridvan beyətində iştirak edirlər və deyirlər ki, hədisdə gəlir ki, 1400-1500 nəfər idik. Onların hamısından razısınız? Onların hamısından razısınız, yoxsa razı deyilsiniz? Burada məsələ Muaviyə deyil. Orada sahabələr var idi. Orada Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, bu da Osmanın əlidir. Hansı ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, Osman beyyət elədi. Razısınız və başqa sahabələr hansı ki, onlar orada iştirak eləmişlər, cənnətlə müjdələnmiş sahabələr. Onlardan razısınız. O ayənin fəzilətini onlara aid edirsiniz, yoxsa yox. Söhbət Muaviyə məsələsi deyil. İnsan xata edər, insan bir tarixi məlumatı səhv deyər. Burada bir eybi yoxdur. Elhamdülillah. Lakin yenə deyirəm, tarixçilər deyir ki, Muaviyə radiyallahu anh hicrətin təqribən 7-ci ilində artıq iman gətirmişdi, lakin imanını gizlədirdi. Və mənə dedilər ki, iradda bildirdilər ki, Muaviyə radiyallahu anh hidayət olub Məkkənin fəthində. Yaxşı, Allah Teala da Hədid surəsinin 10-cu ayəsində Məkkənin fəthində hidayət olmuşları tərifləyir. Yaxşı, Muaviyə radiyallahu Ridvan beyətindəki fəzilətə düşməsə də Məkkənin fəthindəki fəzilətə düşdü. Allah Teala buyurur ki, sizlərdən eyni ola bilməz. Məkkənin fəthindən qabaq Allah yolunda xəricləyib və Allah yolunda döyüşənlər. Bir ola bilməz o kəslərlə ki, onlar Məkkənin fəthindən sonra iman gətirdilər və Məkkənin fəthindən sonra döyüşdülər, Allah yolunda xəriclədilər. Bunlar bir ola bilməz. Yəni, Məkkənin fəthindən qabaqki müsəlmanların fəziləti Allah qasında böyüdür. Sonradan gələnlər onlara çata bilməz. Amma Allah Teala sonra nə deyir? Kullən va'dallahi husnə.
Allah hamısına gözəllik vəd verib. Hər hamısına. Üstünlükdə təbii ki, o birisilər üstündür. Mühacirlər, onlar ki, Məkkədə iman gətirmişdilər, çətinlikdə, acılıqda. Yaxşı, Fətih surəsi, Hədid surəsinin 10-cu ayəsi. Fətihdən əvvəl və fətihdən sonra iman gətirənlərin Allah Taala'nın onlara gözəllik vəd verməsi Muaviyyə yanımsamırmı? Muaviyyə düşmürmü? Ona görə, yəni, qövm özləri əqidələrini şəxslər üzərində qururlar deyənə. Elə bilirlər ki, biz də davamız Muaviyyədir və ya başqasıdır və ya başqasıdır. Məyəm siz Ridvan beyətindəki sahabələrin hamısından razısınız? Məyəm siz Məkkənin fəthindən sonra hidayət olan, İslama gələn sahabələrdən razısınız? 5-6 dənə sahabədən başqa hamısını lənətləyirsiniz, söyürsünüz. Hansı ki, onlar Bədirdə döyüşüblər, onlar Uhudda döyüşüblər, onlar Xəndəkdə döyüşüblər, onlar Tabukda döyüşüblər və s. və ilə axır. Hansı ki, bu barədə yəni Quran və sünnə və Allahın kəlamı xəbər verib. Yəni, bunu sadəcə izah eləmək istədim, bəzi məsələlər aydınlıq gətirmək. Allah razı olsun. Esselamu aleykum və rəhmətullahi və bərəkatuhu. Aleykumussalam.